Bu şeir Şəhid Sadıqov Səbuhi Rövşən oğlunun əziz xatirəsinə ithaf olunur. Gözü yaşlı nigaranım necəsən? De hazırlıq görürsənmi gecəsən? Səhərədək oyaq idim bircəsən. Vaxtsız soldu mənim açan güllərim. Yadında mı ana doğum günlərim? Əyləşərdi evdə atamla qoşa. Atam mənə deyərdi ki, 100 yaşa. 24-ü vura bilmədim başa. Belə gəldi mənim gələn illərim. Yadında mı ana doğum günlərim? Qohum qardaş, ata bizə gəlirmi? Əvvəlki tək danışırmı, gülürmü? Anam yazıq dərd çəkməkdən ölürmü? Çatmır ana sənə mənim əllərim. Yadında mı ana doğum günlərim? Dərd verilib indi dözəsən gərək. Mən Səbuhi sizə açardım ürək. Ata sənin doğum günün mübarək. Söz deyərdi şirin şirin dillərim. Yadında mı ana doğum günlərim?